Yay mövsümünde əhalinin üst tuttuğu məkanlardan biri ve birincisi çimərliklərdir. Ama çimərlik epidemioloji standartlara cevap verməyəndə istirahət də baha başa gəlir. Hələ mövsüm başlamazdan əvvəl Hiqiyena ve Epidemiologiya Mərkəzi tərəfindən çirklənmə göstəriciləri normadan artıq olan çimərliklərdən istifadə qadağan olunsa da oraya üst tutanlar az deyil. Belə vəziyyət Bakı çimərlikləri üçün heç də qeyri-adi deyil. Elə olduğumuz Hövsan çimərliyinə yaxınlaşan kimi də bizi ilk olaraq antisanitar vəziyyət və kəskin qoxu qarşılayır. Ən acınacaqlısı isə belə suda çimənlərində olmasıdır. Bura çimərlikdən çox bataqlığı xatırladır. Zibillik, çirkab suları birbaşa dənizə axıdılır. Dənizin dalğalarından suyun nə qədər çirkli olduğunu aydın görmək mümkündür. Amma insanlar çirkli suda belə öz istirahətlərindən qalmırlar. Hətta uşaqlarını gətirənlər də var. Üstəlik, mövcud vəziyyətdən razı olanlar da az deyil. Yaxşıdır, xoşumuza gəldi. Elə bugün birinci gündür gəlmişik. Amma bir kil bundan əvvəl də gəlirdik. Çox yaxşı. Burayı bəyəndiyimizə görə gəlirik. Dəniz suyu çirklidir də siz istifadə? Çirkli, bu indi qırağı belə oluyor. Elə yaxşı, təmizdir ki. Səhərdən orada uşaqlar çimirdi. Bugün gəlmişik, çox çirklidir. Pintidir, su çox bulanlıqdır. Biz istirahət üçün gəlmişik, istirahətə uyğun deyil. Gəlirik, əylənirik uşaqlarla. Biraz təmizliyə də riayət eləncə yaxşı olar. Bəs dəniz suyu çirklidir, nəcəb gəlirsiniz? Elə yuyunmuruq da, elə belə ayaqlarımızla gəzirik. Xatırlatmaq yerinə düşər ki, Hövsan çimərliyi dəniz suyunun mikrobioloji çirklənmə göstəricilərinin normativlərinə cavab vermir. Yəni, Respublika Hiqiyena və Epidemiologiya Mərkəzi bu çimərliklərdən istifadə etməməyi tövsiyə edir. Qaradağ rayonu arası sahil çimərliyi, Səbai rayonunda Şıx çimərliyi, Suraxan rayonunda Hövsan çimərliyi və eyni zamanda Xəzər rayonunda Türkan çimərliklərindən və bir də Sumqayıt şəhərində deməli ətrafında yerləşən çimərliklərin götürmüş dəniz suyunda bakterioloji çirklənmələr dəfələrlə normadan yuxarı olduğuna görə həmin ərazilərin vətəndaşlarımızın çimməsi məqsədə uyğun sayılmamışdır. Digər ərazilər Xəzər rayon ərazisində, Binəqədi rayon ərazisində, Sabunçu rayon ərazisində qalan deməli bu çimərliklərdə isə vətəndaşlarımız tam səmərəli istirahət edə bilər. Odur ki, tövsiyələrə əməl edərək dəniz suyunun sizi zəhərləməsinə şərait yaratmayın. Elmira Seyfəddin qızı Rüfət Əliyev, İTV Xəbər.